Selamun aleyküm. Bugün sizlere Hökməli Qobu yolunda Likoy'dan düştün aşağı sağda 140'ın yolunda təzə ev göstereceğim. 5002 ödənişdən də opçi qiyməti 13.000 manatdır. Nağd alışa cüzdə indirim eləmək olar. 5002 ödənişdirdiniz. Bu da 5002 ödənişdir. 2 sotun içindədir. Bir otaq, bir dən böyük otaq var, bir dənə böyük kukunası var. İndi girib evin içərisindən tanış olacaq, baxacaq. Kurqaboy qoşadaş evdir. Evet, dedi balkondu. Üstü paket mi? Hazır içinde kirayışın kalıyor. Evet, burada atağı bilir. Yani yine burada. Ben burada atağı bilir. Geldi. Ben hızı veresim. Ne seçiyorsun? Burada bir otağıdır. Geldim. Burada da hamam salonu. Balkon da var. İsteyen olsa artırabilir. Burada həyət edin. Yani 5002 ödənişdən bu dəqiqə ev çətin məsələ. Kiraya qalmaqdansa ən yaxşısı buradır. Raşotkaları var, sayğacları var.